Assalamu alaikum. Kanka Aksaray, bundan sonra biz yine bir gün Xuda xalasa Sərən şeydə Axma Bayol idarəsini yanlarını sonra kullanırdı biz yine abuna sularımız. Sulara bir iltimasına göre çırpıyız, hərəkət etəmiz. Bir yerini biləsizsə, bayağı yine kanka git adam taraf. Bu tarafımız neyəsə git adam taraf. Dedi yine toyxana, ne bir de balıxanalar neler barədir. Şu an azı sərən şöylərimi çöp bəyəsə hərəkət etəmiz. Yandan gəyənəcə. Kanı xuda xalası git, onsa birgə sizlə oynayıp çıxamız yana şöylər. Yaxşı niyyət çayxanası var ekən bir yerdə. Avtomobillər. Bir yine balıkhanı var. Mədəniyyət küçələri rəqamı. Yunus Kafesi.